4 məcburi köçkün ailəsinin məskunlaşdığı Sovetlər dövründən tikintisi yarımçıq qalan, ümumi sayısı 210 kvadrat metr olan binada yanğın baş verib. Yanğın zamanı bina sakinləri yuxuda olduqlarından hadisədən geç xəbər tutublar. Qonşuların sözlərinə görə, alov binada yaşayan Əslən Füzuli rayonundan olan Babaşovlar ailəsinin mənzilini bürüyüb. Bir ailənin 4 üzvü, 33 yaşlı Seymur Babaşov, həyat yoldaşı 30 yaşlı Cəvahir Babaşova, onların övladları 11 yaşlı Fərhad və 9 yaşlı Elşad yanaraq dünyalarını dəyişib. Onların meyitləri yanğın söndürənlər tərəfindən aşkar olunaraq mənzildən çıxarılıb. Binanın zirzəmisinin qalan hissəsi və digər mənzillər alovdan mühafizə olunub. Hal-hazırda ekspertlər yanğının baş vermə səbəblərini araşdırırlar. Saat 3-ə işləmişdi aydı. 3-ə işləmişdən yanır. Çıxarda bilmədilər. Bacarını gəldi. Bacarını da yarımçılıq maşınla su boşaltdı arvatları üstünə. Girib ora su boşalda bilmədi. Yarımçılıq gözlədilər ki, maşın gəlsin gəldi, su maşını söndürsünlər. Onlar, o maşın gəlincə onlar içəridə yandı öldü. Bir də qapını açdım, gördüm alov gəlir. Bu anda qonşu qışqırdı ki, bəs rəsmiyə yandı, Cəvahirgil yandı. Əlim attım kranta, sudan götürdüm. 2 vedrə, 3 vedrə əlim dərdim, krant nədir bir damcı suda. Facarını gec gəldi. İşıqdan. Bunların ki işıqdan da, bunlar işıqla işləyir. Ama biz balonla işləyirik. Ola bilsin televizor partiyayla. Televizor yox, piletkana, piletka yanacaq yoxdur, dedə, soyuqdur. Girdim alova o bir otağa açam, nə qədər dartdım qapını açılmadı. İçəridə o momentdə nəsə partladı. Partlayanda alov tayı da artdı. Alov atanda bir məni alov bürüdü, məni dartdılar, çıxartdılar söyləyir. Bir ani qığılcımın yaratdığı bir ailənin dəhşətli faciəsi, dəhşətli bir drama. Lənkəranda 7 yaşlı qızın ölümünün bəzi təfərrüatları məlum olub. Lənkəran şəhər 7 saat